Akademi Yunan filosofu Sokrat ölüm ayağında idi və artıq zəhəri içmişdi. Artıq bütün bədəni keyləşməyə başlamışdı. Bu barədə Sokratın Apologiyası kitabında oxuya bilərsiniz. Onun şagirdi Platonun yazdığı kitabdır. Deməli Sokratın son sözləri belə oldu. Ksenofontu yanına çağırıb, deyəsən Ksenofont idi. Dedi ki, "Əziz Ksenofont, yadınızdan çıxmasın." Biz Asklepiyə xoruz borclu yox. Asklepiy kimdir? Asklepiy, eee, tip tanrısıdır. Qədim Yunanıstanda Asklepiyə xoruz, e, məsələn, qoyun, keçi, quzu, e, bu cür heyvanları qurban verərdilər. Nə mənada bu sözü işlətdi Sokrat? O mənada dedi ki, yəni Aziz Qisenafond, mən ömrü boyu xəstə idim və xəstələnməkdən azad oluram. Bu xəstəlik bitir. Mən sağalıram. Ona görə sən ə, ə, qurban verməlisən. Asklepiy tanrısına qurban kəsməlisən. Bu nə deməkdir? O deməkdir ki, Sokrat ömrü boyu özünü aldatsa da həyatı ə, bir işkəncə kimi görürdü. Nə qədər xoşbəxt yaşasa da, sakit olsa da, rahatçılıq qazansa da, hətta özünü dərk etsə belə, həyatı xəstəlik kimi görürdü. Həqiqətən də çox zəkalı, intellektual, eee, intuisiyası mükəmməl olan insanlar üçün, düşünən insanlar, filosoflar üçün, müəyyən sayda ə, insanlar üçün həyat ə mənasızlığın, absurdun, cəfakərliyin cəhənnəmdir. Həyat müəyyən bir ə, sına sınaq deyil, cəhənnəmdir, mənasızlıqdır. Hətta bu həyatda ağrının, acının, əzabın belə heç bir mənası yoxdur və xəstəliyə bənzəyir bir həyat. Bu barədə Budda da deyirdi ki, yəni sizin bu həyata həyat əzabadır əzablardan qurtulmaq istəyirsənsə arzularından azad olmalısan. O bu barədə danışırdı. Mən isə demək istəyirəm ki bu iki şəxsə mənə görə haqlıdır. Çünki mən də belə hiss elirəm. Ola bilər ə, mənim hiss eləməyimə heç bir düzgün əsası olmasın, amma bu belədir. Və ə, bir Fransız şairinin yazdığı gözəl mükəmməl sözlər var. Deyir ki, həyat bir zindandan çıxıb o biri zindandan zindana düşüb hər dəfəsində yeni bir zindandan azad olmaqdır. Hər dəfəsində biz yeni bir zindana düşürük və hər dəfəsində zindanlardan azad olmalıyıq. E, bu sözlər mənə çox xoşuma gəlir. Çünki bütün bu zindanların hamısı əslində gerçəklikdə heç biri burada deyil. Bu həyatda zindan yoxdur. Bütün zindanların hamısı bizim içimizdədir. Şuurumuzdadır. Şuur nədir? Fəlsəfəçilər deyir ki, məsələn, bir dəfə mən eşitmişdim, bir filosof dedi ki, şuur təbiətin məhsuludur. Böyükcə fəngiyyatdır. Bu marksizm fəlsəfəsidir. Əslində şuur hər yerdədir bu həyatda gördüyünüz 1 santimetr belə bir şey, məsələn, yarpaqda, ə, saçda, ipdə, su da, daşda hər şey şuurdur. Biz də şuurun müəyyən bir formasıyıq. Və beləcə şuur özünü müxtəlif formalarda yaşatdırmağa çalışır. Və özünü müxtəlif formalarda müxtəlif variantlarda dərk etməyə çalışır. Məsələn, mən daş olsam necə olacam? Mən su olsam necə olacam? Başa düşürsüz? Əslində şuur elə tanrı deməkdir. Modern söz düşür. Məsələn, mənim bir şey xoşuma gəlir ki, ingilis dilində bizim dilimizdə bu yoxdur. İngilis dilində eee şuurla vicdan eyni şeydir. Bir hərflə hərflənirlər, fərqlənirlər. Məsələn, consciousness və Consciousness iki sözlü deyəsən səhv dedim amma bir hərflə fərqlənirlər. Bizim dilimizdə şuur, vicdan bir-birindən fərqli sözlərdir. Amma inglisislər də onlar tamamilə düz görüblər bunu. Şuurla vicdan eyni şeydir. Yəni xristianlar düşünürdü ki, ə, İslam dinində məsələn bu şuur ə, termini yoxdur. Vicdan deyə bir anlayış yoxdur. Vicdan xristianlıqdan gəlib. Yəni o deməkdir ki, hətta onu ləğv eləmək istədilər. Yəni hər bir insan tanrıyla bir əlaqədədir. Tanrı hər zaman bir insana mesajlar göndərir. Vicdan deyillər buna. Başa düşürsüz? Və ə, bundan istifadə edən, bu metoddan istifadə edən ruhani insanlar idi. Onlar bu barədə danışırdılar. Yəni bizim indi durub vicdandan danışmağımız mənasızlıqdır, mənasızdır cəfəngiyatdır, cahillikdir. Çünki biz vicdanın nə olduğunu, hardan ara gəldiyini anlamırıq. Bizim vicdan dediyimiz şey sadəcə cəmiyyətin bizim içərimizdə ya cəza vasitəsilə yaratdığı qorxudur və qanunlara hörmətdir. Vəssalam. Əslində vicdan tanrıyla əlaqənin bağlantının olması deməkdir. Gördüyünüz kimi Azərbaycanda məsələn çoxlu sayda insan danışanda Allah da Allah adından istifadə edir. Allah adından elə bil danışır. Allah belə dedi, Allah dedi belə eləmək olmaz. Allah bunu buyurdu. Allah qoysa, nə bilmənə. İnsanlar başa düşmür ki, sən o qədər cahilsən ki, sən Allah adını belə ağzına ala bilməzsən. Yahudilər icazə vermirdi tanrının adını hər bir şəxsin çəkməsinə başa düşürsüz. Azərbaycanda isə hər qoca, hər ağsaqqal Allah sözündən istifadə edir. Çünki hesab edir ki, bu sözü desə, onun dediyinin bir qüvvəti olacaq. Başa düşürsüz. Yəni hiləgərlik, biclik, siyasətçilik məqsədi ilə insanlar bu sözlərdən vicdandır, Allahdır, ruhdur, mənəviyyatdır bu sözlərdən istifadə edir. Sigmund Freudun dediyi kimi, kimdə nə yoxdusa, o insan ondan da danışmağı tərcəh edir. Deməli, e nə deməyi istirdim? və beləcə eee bu zindandan, bizim şuurumuzun yaratdığı zindandan azad olmaq istəyiriksə, biz bu dünyada azadlığı axtarmamalıyıq. Keçən videolarda dediyim kimi, dünyanı biz özümüz yaradırıq. Dünya nə deməkdir? Dünya sadəcə termindir. Amma bizim içimizdə dünya deyəndə bir enerji yaranır, bir şəkil yaranır, bir tarixçi yaranır. Bax o tarix şeyə, o fikirlərə, o enerjiyə e, diqqətimizi yönəldib onları bir-bir əlähvəli edib araşdırmalıyıq ki, dünya nədir, mən kiməm, başa düşürsüz. Hə e, şuurun yaratdığı zindanlardan azad olmaq ancaq sizin içinizdə mümkün ola bilər. Yəni həyat zindanından qurtulmaq istəyirsinizsə, bu həyatın absurdundan mənasızlığından, özünüzün yaratdığınız əzablardan, işgəncələrdən, cəfalardan qurtulmaq istəyirsinizsə, yenə deyirəm, onun buna aidiyyəti yoxdur. Qurtulmaq bu dünyaya. Qurtulmaq istəyirsinizsə, çıxış yolu yalnız sizin içinizdədir. Yalnız öz içinizə gedərək, özünüzü dərk edərək zindanlardan azad ola bilərsiniz bu dünyaya onun aidiyyəti yoxdur. Yəni siz burada musiqiyə, fəlsəfəyə, e, mahnılara qulaq asaraq, yaradıcılıqla məşğul olaraq e, əzablardan qurtula bilməzsiniz. Və yaxud da ki, axmaq filosoflara, e, yalançı romantik şairlərə, digər insanlara qulaq asaraq ümiyyətlə heç kimə kimə qulaq asasaz da, siz azad ola bilməyəcəksiz. Hətta mən sizi biraz həqiqəti dərk etmiş bir insan kimi azad eləyə bilmərəm. Azad olmaq üçün siz öz şuurunuzda, xəyallarınızda yaratdığınız o xəyali, illüziyaya bənzər o qıfılları bir-bir açıb sındırmalığı bacarmalısınız. Açar nədir? O qıfılları açan açar sizin diqqətinizdir. Gözlərinizi bağlayın, diqqətiniz o səfi yalançı fikirlərə yönəldin və siz görəcəksiniz ki, siz elə dərin bir fikirlərin təsiri altındaсыз ki, onların fərqində belə deyilsiniz. Ən cəfəngiyat dolu fikirlərdən biri belədir. Mən bu bədənin içindeyim. Hər bir şeyi araşdırmaq lazımdır. Mən hardayam? Bu bədən nədir? Mən bu bədənin içində necə ola bilərəm? Bədən nədir? Mənim əlimdimi, gözümdümü, başımdı mı, beynimdimi? Beyin hardadır bez? Mən hardayam? Mən beyində deyilsə, beyni hardan görürəm? Mən hardayam? Sonra soruşursuz ki, mən kiməm? Nə kişiyəm? Mən oyan buyam. Bu mən tarixçi yəmmi? Mən şəxsiyyətəmmi? Başa düşürsüz, belə sualı verə-verə 1-1-1 verə, bütün fikirləri, bütün düşüncələri süzgəcdən keçirməlisiz. Hər bir fikri, balacadır, yekədir, pisdir, yaxşıdır, müqəddəs fikri belə, məsələn deyə bilərsiz ki Mən mükəmməl varlığam, mən ruhani varlığam. Yadınızda saxlayın ki, bunu deyən iblisdir. İblis Allah adından belə istifadə edir. Yadınızda saxlayın bunu. Mən kiməm? Məsələn, mən ruhani varlığam deyirəm. Bu fikri araşdırın. Bunun mənbiyi nədir? Bu nə deməkdir? Bunun içində nə yatır? Bu fikir mənim içimdə hansı emosiyaları, hansı diskonfortu yaradır? Və bir şey də deyim ki, təsəvvür eləyin ki, həyatınızda hər şey yaxşıdır və birdən-birə içinizdə bir narazılıq hiss edirsiniz. Bax o narazılıq elə iblisin özüdür. Başa düşürsüz? Sizi həyatda hər şeydən narazı salan iblisin özüdür. İblisə lazımdır ki, insanlar bu dünyada bir-birlərini sevməsin. Çünki bu dünyada bir-birlərini sevsələr, o uduzacaq Tanrı bu dünyaya hökmdarlığı eləyəcək. Amma o bunu istəmir. Ona görə paxıllıq, qısqancılıq, qəzəb, qurur, nifrət və sairə-sairə psixoloji, çəfəngiyatlar, e, problemlər deməsdim. Bu çəfəngiyatları uyduran bizim nəfsimizdir. Yəni İblisani fikirlərdir, İblisin enerjisidir. Başa düşürsüz? Eee, nə deməkdi bu? Çıxış yolu zindandan bax mənim daşdınıxdığım bu cəfəngiyat dolu cəmiyyət, təkrarlanan həyat və s. diskonfort və s. və s. şeylər özünüzün bildiyi cəfəngiyatlar və əzablardan çıxış yolu yalnız sizin içinizdən keçir. Özünüzü dərk etməklə, baxın, yaradıcılıqla məşğul olmaqla yox. Kitab yazmaqla, şeir, musiqi yazmaqla, qıc-qıc danışmaqla, fəlsəfə oxumaqla yox özünüzü dərk etməklə, özünüzü sual sorğu sual etməklə, diqqətinizi kim olduğunuza yönəltməklə siz şuurunuzla yarattığınız bu zindandan azad ola bilərsiniz. Azadlıq bilirsiniz nədir? Odur ki, siz heç vaxt zindanda olmamısınız. Zindan sözü belə yoxdur. Azadlıq belə yoxdur. Azadlıq, əsl azadlıq azadlığın özündən azad olmaqdır. Başa düşürsüz? əsl sevgi sevginin yalanından azad olmaqdır. Əsl azadlıq azadlığın özündən azad olmaqdır. Bütün bunları siz ancaq özünüzü dərk etməklə başa düşə bilərsiniz. Heç kəs sizi özünüzü dərk etməyə kömək eləməyəcək sizə. Yalnız özünüzü müşahidə etməklə, bədəninizi, hərəkətlərinizi, müəyyən insanlarla özünüzü necə apardığınızı müşahidə etməklə və ilç şeylər səmimi və dürüst olmaqla özünüzü müşahidə etsəzsiz, insanlarla, hadisələrlə, ə, həyatla səmimi dürüst olsaz, qəzəbli isə siz də qəzəbli olun, pis isə pis olun. Rollar oynamasaz, özünüzü aldatmasaz, yavaş-yavaş siz özünüzü dərk etməyə başlayacaqsınız və zindanların olmamasının fərqinə varacaqsınız. Başa düşəcəksiniz ki, zindanları yaradan sizin cahil düşüncələriniz olub. Heç kəs sizi zindana salmayıb. Nə tanrı, nə həyat, nə başqa bir varlıq heç kəs sizi zindana salmayıb. Sizi zindana salan sizin yanlış düşüncələrinizdir və bu zindandan çıxış yolu yalnız özünü dərk etmək vasitəsi ilə mümkün ola bilər. Özünüzü müşahidə edin özünüzü dərk edin. Və ola bilər mənim bu çəkdim videolar heç kəsə maraqlı olmayacaq. Amma cahillik yanğınında özünü bilməməyin əzabını çəkən insanlar üçün mənim videolarım, çəkdim videolar və verdiyim məsləhətlər, ipuçular müəyyən bir məlhəm olacaq. Müəyyən bir praktik olacaq. Daima, daima özünüzü müşahidə edin. Quranda belə yazılıb ki, şahidlik edin. Allah şahiddir. Şahidlik, yəni sizin daxilinizdən, sizin həyatınızı, həyatınıza şahidlik edən Tanrının özüdür. Siz deyilsiniz. Bunu yadınızda saxlayın və zindandan azad olmaq istəyirsinizsə, çıxış yolu yalnız sizin içinizdən keçir, özünüzü dərk etməkdən keçir. Bunu unutmayın. Çıxış yolunu bu həyatda axtarmağın özü də ən böyük yalanlardan biridir. Çıxış yolu sizin ikinizdədir. Vəssalam.